Mən və müdafiəçim həmin maddə ilə cinayət məsuliyyətinə cəlb edilməyimə heç bir hüquqi əsas görmürük. Kanalımıza müraciət edən Yevlax rayon sakini Emil Əliyev bildirir ki, Bakı Şəhəri Baş Polis İdarəsində ona qarşı ailə münaqişəsi zəminində öz qaynatasına xəsarət yetirməsi ittihamı ilə cinayət işi açılıb. O deyir ki, qaynatası ilə aralarında kiçik mübahisə olub və ona qaynatası xəsarət yetirib. Daha sonra mübahisə böyümədən o ərazini tərk edib. Vətəndaş iddia edir ki, Bakı Şəhəri Baş Polis İdarəsinin müstəntiqi Tofiq Namazov işə düzgün baxmayaraq ona qarşı əsasız ittihamlar irəli sürür. Şikayətçi kanalımız vasitəsilə aidiyyət qurumlara müraciət edərək işə düzgün baxılmasını xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən işləyir. Bildirirəm ki, Bakı Şəhər Baş Polis İdarəsinin icraatında mənim barəmdə Cinayət Məcəlləsinin 221.3-cü maddəsi ilə cinayət işinin istintaqı aparılır. Cinayət işi üzrə mən təqsirləndirirəm güya ona görə ki, 06.10.2021-ci il tarixində saat 22.25 radələrində ailə mübahisəsi zəminində qaynatama məxsus evə gedərək qaynatam Cəfərov Natiqə istintaqa məlum olmayan silah qismində istifadə etdiyim əşya ilə zor tətbiq edərək xəsarət yetirib xuliqanlıq etmişəm. Mən və müdafiəçim həmin maddə ilə cinayət məsuliyyətinə cəlb edilməyimə heç bir hüquqi əsas görmürük və bu barədə müdafiəçim tərəfindən müvafiq vəsatətlər verilmişdir. Həmçinin iş üzrə müvafiq şəxslərlə üzləşmə aparılması barədə vəsatətlər etirazlar verilsə də, Bakı Şəhər Baş Polis İdarəsinin müstəntiqi Tofiq Namazov həmin vəsatətləri təmin etməmişdir. Mənim istintaq zamanı verdiyim ifadədən Natiq Cəfərov ilə aramızda olan üzləşdirmə istintaq hərəkətindən, həmçinin hadisə yerinə gəlmə və getmə video görüntülərindən müəyyən edilir ki, mən qaynatam Natiq Cəfərov ilə şəxsi münasibətləri zəminində mübahisə edərkən ona qarşı silah qismində əşyadan istifadə etməklə xəsarət yetirməmişəm və hadisə 2 dəqiqə ərzində baş vermiş, bitmiş və ümumiyyətlə mən ictimai qaydanı pozacaq heç hər hansı hərəkət etməmişəm. Hadisə zamanı həmçinin Natiq Cəfərov mənə müxtəlif xəsarətlər yetirmişdir. Biz cinayət işi üzrə ədalətli qərar qəbul edilməsini gözlədiyimiz halda məni Bakı Şəhər Baş Polis İdarəsinin müstəntiqi Tofiq Namazov Cinayət Məcəlləsinin 221.3-cü maddəsi ilə təqsirləndirilən şəxs qismində yekun cəlb qərarı ilə tanış olmaq üçün bizi dəvət etmişdir. Halbuki iş aparan Bakı Şəhər Baş Polis İdarəsinin müstəntiqi Tofiq Namazov dəfələrlə mənə və müdafiəçimə deyib ki, sənin əməlində xuliqanlıq cinayəti tərkibi yoxdur və əlində silah qismində nəsə olması sübut olunmur. Daha sonra dostum Rüfət Ələsgərov, hansı ki işdə şahiddir, mənə bildirmişdir ki, o mənim ziyanıma ifadə vermədiyinə görə onu da heç bir əsas olmadan Cinayət Məcəlləsinin 221.2-ci maddəsi ilə cinayət məsuliyyətinə cəlb edilmişdir. Halbuki dostum Rüfət Ələsgərov qaynatam ilə aramızda olan mübahisəni həmin vaxt təsadüfən bildiyi üçün mənim arxamca gəlmiş, aramızda olan mübahisənin böyüməməsi üçün əlindən gələni etmişdir. Dostum Rüfət Natiqə heç bir qanunsuz hərəkət etməmişdir. Qaynatam Cəfərov Natiqin ona təsirlər etdiyini, onu ələ alaraq onun xeyrinə yalan olaraq ifadə verəcəyi təqdirdə müstəntiq Bakı Şəhər Polis İdarəsinin müstəntiqi Tofiq Namazov ilə maddi maraqlar əsasında razılaşaraq cinayət işi materiallarında olan əvvəlki ifadələri dəyişdirilə biləcəyini, şahid statusunda məhkəməyə veriləcəyini mənə bildirmiş və Natiqin bu barədə audio yazılarını mənə göstərmişdir. Bu hal mənə 22.09.2022-ci il tarixdə məlum olmuşdur.
Həmin səs yazıda Natiq ilk olaraq bildirir, Rüfətə bildirir ki, Sabah gəl Bakı şəhər baş polis idarəsinin müstəntiqi Tofiq Namazov müstəntiqinə Tofiq Namazova yalan olaraq ifadə ver ki, Emilin əlində silah qismində əşya olub. Həmçinin mən də yazacağam ki, Rüfətin hadisə zamanı məni vurmasını həqiqətən görməmişəm. Daha sonra Rüfət Natiqə zəng vuraraq onun da cinayət məsuliyyətinə cəlb edildiyini bildirdikdə Natiq ona cavabında bildirib ki, mən müstəntiq ilə danışmışdım. Sən gəlib mənim xeyrimə ifadə vermədiyin üçün məsuliyyətə cəlb olunmuşsan. Əgər istəsən, yenə də danışaram. Qeyd edək ki, səsləndirilən fikirlərə görə Kanal 13 məsuliyyət daşımır və qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.